Hər birinizi kanalımda salamlayıram. Kanalıma xoş gəldiniz. Bugün sizinlə qışlıq göy pomidorlu salatı necə hazırlayıramsa onu paylaşmaq istəyirəm. Qışlıq hazırlama qaydasına əvvəl göy pomidoru bir də kələmi belə sütkəşdən keçirdirəm. Kələmlə pomidoru belə sütkəşlə doğradım. Digər ərzaqları əlimlə doğrayıram. Kələm üzərinə hazırladığım pomidoru, nazik uzun doğradığım biberi, sarımsaq, acı biber, kərəviz əlavə edirəm. Ən son üzərinə duz, bir də şəkər əlavə edib qarışdırıram. Qarışdırdıqdan sonra 2 saat qədər gözləyirəm ki, yaxşı su qoysun salat. İki saat keçdi. Salat bu şəkildə su qoydu. Salatı bankalara yığıram. Sonunda hər bankanın ağzından dolu olmayaraq bir yemək qaşığı 70%-lı sirkə əlavə eləyib, yerdə qalan suyunu da bankaların üzərinə dökürəm. Yenə də su qalır turşudan, onu da ayrıca bankaya dökürəm, çünki 1-2 gündən sonra tutma biraz çökür. Yerdə qalan suyu da həmən bankaların ağzından əlavə eləyirəm. Bugünkü videom bu qədər. Siz də hazırlayın. Əgər bəyəndinizsə, bəyən düyməsinə basmağı unutmayın. Sağ olun, sağlıqlı qalın.